Kişinin bağırsakında 60 ya da diğer cisim aşağılan. Aha. Ağzı Hindistan'da baş verip. Belki hazm olmayan cisimleri udup. 35 yaşında. Kuldip Singh. Kuldip Singh udu orada. Kuldip Singh ne diyeceğim? Kuldip, zenci, medalyon, gosfındık, bot, kulağızık. Hamsın yazılı. Kulaklık. Kulak. Naoştuk. Sancakları, magnetler, köynü düğmeleri. 60'a yakın bu kimi eşyalar. O kişiyi et oradan çıkan önlerinde. Kulaksız diyen de ki bu yakın burada olup. Yakın burada olup. Buradan böyle düşüp. Bu da yatan yerde olup. Ha, böyle. Şu bağısını böyle ayak ayak koy oldu. Ben hekim olsaydım. Ben hop uydum. Yok uydum bunu. Ben hekim olsam ben onu hilas edemezdim. Yani mən şəxsən fikirləşirəm ki, o adam yəqin bir dənə market açıb, market işləməyib. Başa düşdün, əsəbindən hamısını yiyib. Çatam ocaqda, çayla belə. Müştəri olmayıb. Naşnik ver mənə, çəkiz, getdi. Stromatriyal açıb, mənə dedin. O kişi, yaxşı kişi. Bəlkə də bu haram yeməmək üçün elə geçib onlara. Onlarda şey yemirlər axı. Mal ehtizat yemirlər axı, yalnızlıq neyinin üçün. Təmin ərzadla, onun ətin içində olan hansısa şeylər var, maddələr. Onları dəmirdən, nanoşnikdən alıb. Mən belə başa düşürəm. Saç sancağından alıb. O da şey də, o böyrək, ağciyər. Yox, bu yetim yaxşı, bunları udmaqda məqsəd nə olub? Ac olub. Məqsədsiz adam. Orada ola bilər ki, məsələ... Spora girib ki, mən bunları eləyərəm. Ya öyrən, ac var idi. Bir nəfər də bir maşından Mercedes-i yiyir. Yoxsa gəlir. Doğadadır deyirdi. Şəhidadır, şəhidi bu. Badımcan dolmasıdır. Sonra tokəli var idi. Danışan pişik var idi, məhsul. Danışan pişik var idi. Tokəli tokmurdu. Oradadır. Dalga verilişi var, o vaxt da orada getirdim. Pişik dedi, salam. Qonaqla, ya qonaqla, kime bakır, mən ki, mənə. Bizi inanırdı. Yaxı, o yəqin, o dostların yanında deyib ki, bəs filan veriliş var, gedir, inanmırsan, mən oradan naoşlu qudmuşam. İndi o pişik var, ha, pişik. Pişik nə obyekt açır, pişiklə öyrədi, danışıq öyrədi. Şey, aksot-sot eləyəcəcə. Neç kəslər? Defekt olub. Messi danış. Defekt olub. Gör Novosibirskidən olub, qardaşım. Mənim də bir xəbərim var.